Şəmkirdə ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Dəllərcəyər kəndə yaxınlığında qeydə alınıb. Hərəkətdə olan Mercedes markalı minik avtomobili sürücünün idarəetməni itirməsi nəticəsində yoldan çıxaraq aşıb. Nəticədə aşan avtomobilin sürücüsü 37 yaşlı Cavid Zeynalov hadisə yerində ölüb. Sərnişin 35 yaşlı Elçin Qarayev isə xəsarət alaraq Şəmkir Mərkəzi rayon xəstəxanasına yerləşdirilib. İlkin ehtimala görə qəzaya yüksək sürət səbəb olub. Faktla bağlı araşdırmalar davam etdirilir.